Herkese salam değerli nofabcılar. Bu videoda mən masturbasiyadan asılılığın 5 əsas hissəsini sayacağım. Bu 5 əlaməti mən haradan götürmüşəm? Məsələ bundadır ki, bu 5 əlamətinin 5-i də məndə var idi keçmişdə. Yəni mən masturbasiya edən vaxtlarımda. Ona görə belə bir video çəkməyə qərarı gəldim və sizdən çox böyük xahiş edirəm. Əgər bu əlamətlərdən heç olmasa biri sizdə varsa, oturun, fikirləşin öz üzərinizdə, düşünün. Düşünün ki, siz bu yolla, yəni ki, bu işlərlə siz özünüzü hara gətirəcəksiniz və özünüzü hansı vəziyyətdə qoyacaqsın. Vurmadan xeyirli iş. Yəni ki, sən masturbasiya eləmədən xeyirli bir iş görə bilmirsən. Sən dərs oxuya bilmirsən, sən idman eləyə bilmirsən, sən adi o dərəcəyə gətirib özünü çıxarda bilərsən. Bu hissəni mən niyə əlavə elədim? Çünki rəylərdə bir abunəsimiz yazdı ki, mən bu səbəbdən məktəbə gedə bilmirəm, mən bu səbəbdən dərs oxuya bilmirəm. Çünki masturbasiyanın ön zərərlərindən biri, ən dəhşətli zərərlərindən biri budur ki, sən masturbasiya eləmədən xeyirli bir iş görə bilmirsən. Mənim özümdə olurdu ki, otururdum dərs oxumağa. Hər hansı bir dərsi mən onu oxuyub qutarmalı idim. Yox, oxuyub qutara bilmərəm axı. Məndə ehtiras yaranırdı. Mən fikirləşirdim ki, əşi, gedim uzanım, ondan sonra masturbasiya eləyim. Yəni ki, canıma biraz əziyyət dəyən kimi, canıma bir damcı əziyyət dəyən kimi dərhal beynimə ancaq masturbasiya eləmək fikri gəlirdi. Yəni neynirsən dərs oxumağı, neynirsən qabağa getməyi, otur ondan sonra pornoya bax, otur ondan sonra masturbasiya elə. İkinci, vurmadan yata bilməmək. Bu çox insanlarda olurdu. Bu məndə olmayıb, ancaq mənim tanışlarımın çoxunda belə olub ki, onlar o dərəcədə özlərini bu zəhrimar işdən asıb qoyublar ki, onlar masturbasiya eləmədən yata bilmirlər. Və çox həkimlərin yalanlarına görə güya masturbasiya xeyirdir teması ilə göz xoy vurma yuxunu gücləndirir falan belə boş-boş şeylər. Ancaq heç kəs öz ağlı ilə düşünmür ki, sabah əgər mən masturbasiya eləməsəm mən necə yatacağam? Yəni ki, bu yuxu hormonları sizə dərman kimi, ağır bir dərman kimi təsir edir. Və hər bir ağır dərmanın kimi bunun da bir ziyanı var. Və sən həmin o dərmanı qəbul eləməyəndə heç kəs sənə garanti vermir ki, sən sabah normal yuxu yatacaqsan. Vurandan sonra yuxusuzluq. Bu əsasən lap dostlar, özünü lap it gününə qoyan insanlarda olur. Yəni beyin o dərəcədə pozulub ki, hətta sən vurandan sonra da daha yata bilmirsən. Yəni beyin sənə yalvarır, bədənin sənə yalvarır, deyir ki, dayan eləmə bunu. Sənə yalvarır bədənin. Sən amma bundan asılsan, sən dayana bilmirsən. Bunun sənə ziyan və ya xeyir olması daha sənin vecibə deyil. Bunun hətta sənə zövq verib verməməsi sənə vacib deyil. Sən əsas sənin məqsədin oradan spermanı çıxarmaqdır. Başqa sənin beynində bir məqsəd yoxdur. Sən bunu dayanmadan axıra kimi eləməlisən. Sənin beyninə belə bir proqram yazılıb sanki. Heç nəyə baxmayaraq vurmaq hissi, bu daha asılılığın bir əlamətlərindən biridir. Özünüz də hiss eləmişsiniz ki, məsəl üçün harasa qonaq gedəndə və yaxud rayonda yanınızda adamlar olur, siz bu işi görə bilmirsiniz. Və siz o dərəcəyə çatırsınız ki, yəni hər şey verərsiniz, bir qolunuzu da verərsiniz ki, sizi tək qoysunlar, siz bu işi görəsiniz. Yəni ki, sizin üçün fərqi yoxdur ayaq yolunda, fərqi yoxdur meşənin ortasında, fərqi yoxdur, bilmirəm, zibilliyin ortasında, təhlükə altındasınız, bir, yəni ki, həyatınız təhlükə altındadır, yəni heç nə vecibizə deyil, siz oturasınız ancaq, yəni masturbasiya eləmək üçün fürsət verirsiniz, onu eləməlisiniz, bu vacib dər şeydən. Real qızlara qarşı ürəksizlik, real qızlardan utanmaq, real qızlardan çəkinmək, yəni ki, sən real qızdan ünsiyyət eləmək məqsədindir, sən bir fürsət axtarırsan, yol axtarırsan ki, bu qızla nəsə danışasan, eləyəsən, sonra gedib evdə fantaziya qurub masturbasiya eləyəsən. Sənin bundan başqa bir məqsədin yoxdur. Ümumiyyətlə bu dəqiqə mən arası bir qızla danışanda o insan kimi mənə maraqlı gəlir. Yəni mən burada heç bir bəhanə axtarmıram ki, gedib evdə fantaziya qurum, masturbasiya eləyim. Yəni belə şeylər məndə olmur. Ancaq fikirləşirəm ki, bəzilərimizdə bu asılılığın hamısı var. Ona görə dostlar, qarşınıza məqsəd qoyun. Çünki 5 bir şey elə ki, bu asılılığı saydığım ən kiçik yerlərdir. Dostlar, siz təsəvvür eləyin ki, elə mən qalanlarını da saysam, bunun nə dərəcədə, nə qədər asılılığı var, bunun nə qədər mənfi cəhəti var sizə. Özünüz də fikirləşsəz bütün bu mənfi cəhətlərin üstünə bəlkə 10 dənə də belə asılı belə mənfi cəhət qoya bilərsiniz. Ümid edirəm video sizə motivasiyalı oldu dostlar. Məqsəd qoyun qarşınıza və bu məqsədin arxası ilə gedin dostlar. Heç nəyə baxmayaraq bunu eləmək ilə siz istədiyiniz effekti ala bilərsiniz. Bu 5 hissə çıxanlardan, 5 asılıq çıxanlardan çox böyük xahiş edirəm. Tərgidin dostlar. Tərgidin ki, heç olmasa normal nəfəs alasınız, normal həyat yaşayasınız. Çünki bu 5 asılıq sizdə görsənirsə, bu bədənin siqnalıdır sizə. O sizdən kömək istəyir, o sizdən masturbasiya eləməyinizi, xoy vurmağınızı istəmir. Hələlik dostlar, özünüzə yaxşı baxın, yeni videolarda görüşərik.